Salam, kanalın üçün gündə xəbərlərini izləyirsiniz. İlk öncə günün əsas xəbərlərini diqqətinizə çatdıraq. Bakı şəhər icra hakimiyyətində ciddi kadr islahatı başlandı. Sabiq səfir nələr açıqladı? Vladimir Putin Azərbaycana niyə gəlir? Eldar Əzizov Bakı şəhər icra hakimiyyətinə gətirildikdən sonra bir çox dəyişikliklər edib. Belə ki, bu dəfə Eldar Əzizov kadr dəyişikliklərinə yol açıb. Bakı şəhər icra hakimiyyətində kadr islahatlarına başlanılıb. Bakı şəhər icra hakimiyyətinin sənədlərlə və vətəndaşların müraciətləri ilə iş şöbəsinə müdiri vəzifəsinə Ayaz İmaməliyev təyin olunub. O, bundan öncə Səbail rayon icra hakimiyyətində sənədlərlə və vətəndaşların müraciətləri ilə iş şöbəsinin müdiri vəzifəsində çalışıb. Bakı şəhər icra hakimiyyətindən bildirilib ki, kadr islahatları davam etdiriləcək. Qeyd edək ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 16 iyul 2018-ci il tarixli sərəncamı ilə Bakı şəhər İcra Hakimiyyəti Başçısının müavini vəzifəsinə Eldar Əzizov təyin olunub. Hazırda Eldar Əzizov Bakı şəhər İcra Hakimiyyəti Başçısının səlahiyyətlərini icra edir. Eldar Əzizov bir neçə böyük rayonların icra başçısı vəzifəsində çalışıb. Təyin olunduğu hər bir rayonda hansısa dəyişiklikləri mütləq edib. Çox zaman bu dəyişikliklər ya qəzəblə, ya da alqışla qarşılanıb. Bu dəfə Bakı meri vəzifəsinə iddialı olan Əzizov Binəqədi rayonunu sökməyə, zeytunluq deyilən ərazini isə təmizləməyə başlayıb. Bakı şəhər icra hakimiyyəti tərəfindən paytaxtın rayonlarında aparılan abadlıq quruculuq, zəbt olunan torpaq sahələrinin və yaşlılıqların hasarlarının sökülərək ərazinin təmizlənməsi, həmin yerdə abadlıq güşələrinin yaradılması, vətəndaşların narahat edən amillərin aradan qaldırılması istiqamətində işlər davam etdirilir. Meriyadan verilən məlumata görə, vətəndaşlardan daxil olmuş çoxsaylı müraciətlər əsasında şəhər icra hakimiyyətində yaradılmış xüsusi komissiya tərəfindən Binəqədi rayonu 6-cı mikrorayon ərazisindəki Zeytunluq adlanan ərazidə Heydər məscidinin yaxınlığında araşdırmalar aparılıb. Yaşıllıq ərazisində bəzi işbazlar tərəfindən qeyri-qanuni olaraq ərazinin zəbt olunaraq hasarlanması, müxtəlif şəxslərə satılması və bəzi yerlərdə mövcud zeytun ağaclarının kəsilməsi, yaşıllıqların məhv edilməsi faktları üzə çıxarılıb. Bununla əlaqədar Bakı şəhər icra hakimiyyəti Binəqədi rayon icra hakimiyyəti ilə birgə texnika və işçi qüvvəsi cəlb olunmaqla zeytunluq ərazisində ümumilikdə 3 hektar sahədə müxtəlif şəxslər tərəfindən qanunsuz zəbt olunmuş 16 torpaq sahəsinin hasarları sökülüb. Ərazi tikinti materialları və tullantılardan təmizlənib. Bu ərazidə yeni ağacların əkilərək yaşıllıqların bərpa olunması ilə bağlı işlərə başlanılıb. Park ərazisinin qanunsuz olaraq hasarlanması və yaşıllıqların məhv edilməsi ilə bağlı hüquq mühafizə orqanlarına müraciət olunacaq. Avropa Şurası Parlament Assambleyası Gültəkin Hacıbəyli haqqında çıxardığı qərarlara düzəlişlər edib. Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü, keçmiş millət vəkili Gültəkin Hacıbəyliyə qarşı bir müddət əvvəl törədilən təxribat fiyaskoyu uğrayıb. Belə ki, bu ilin iyununda Avropa Şurası Parlament Assambleyasında Azərbaycan nümayəndə heyətinə sanksiya qərarı çıxarılanda sanksiya tətbiq olunanlar siyasına Gültəkin xanımın da adı salınmışdı. O zaman bəlli oldu ki, bu Azərbaycan hakimiyyətinin Gültəkin Hacıbəyliyə qarşı təxribatı nəticəsində baş verib. Avropa Şurası Parlament Assambleyasından Azərbaycan nümayəndəliyi vasitəsilə Gültəkin xanıma ünvanlanan məktub ona çatdırılmıyor və Avropa Şurası Parlament Assambleyasının müvafiq qurumuna Gültəkin Hacıbəylinin məktubdakı suallara cavab verməyi istəmədiyi bildirilib. Üstündən 3 ay keçəndən sonra Avropa Şurası Parlament Assambleyasından Gültəkin Hacıbəyliyə məktub yollayaraq onun adını sanksiya siyasətindən səhvən saldıqlarını və bu səhvi artıq aradan qaldırdıqlarını bildiriblər. Bu barədə Gültəkin xanım Facebookda məlumat paylaşıb. Kanun olaraq ölkədə baş verən hadisələri sizlərə vaxtında və operativ olaraq çatdırırıq. Siz də hadisələrdən vaxtında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmaq, abunə olduqdan sonra bildiriş butonunu açmağı unutmayın. Növbəti xəbərimiz Dilə Aşbayla bağlıdır. Avropa Şurası Parlament Assambleyasının payız sessiyasının gündəliyi açıqlanıb. Avropa Şurası Parlament Assambleyasının payız sessiyasının keçiriləcəyi tarix və gündəliyi açıqlanıb. Sessiya bu il oktyabrın 8-dən 12-sinə dək keçiriləcək. Sessiyanın gündəliyinə Avropada miqrantların və diaspor cəmiyyətinin radikallaşması məsələləri daxildir. Azərbaycanlı deputat Sahibə Qafarova bu mövzuda məruzə ilə çıxış edəcək. Həmçinin Avropa Şurası Parlament Assambleyası sessiyasının iştirakçıları İsrail ədliyyə sistemində Fələstinli azlıqlarla rəftar məsələlərini Serbiyanın üzərinə götürdüyü öhdəliklərin
nə dərəcədə yerinə yetirməsini müzakirə edəcək və Avropa Şurasının Birləşmiş Millətlər Təşkilatının insan haqları sahəsindəki mexanizmləri ilə əməkdaşlığını qiymətləndirəcəklər. Bununla bərabər, sessiya çərçivəsində Albaniya, Norveç və Türkiyə üzrə Avropa İnsan Hüquqları Məhkəməsinə hakimlərin seçilməsi baş tutacaq. Rusiya Prezidenti Vladimir Putin sentyabrın sonlarında Azərbaycana gələcək. Qeyd edək ki, bir neçə gün öncə Azərbaycan Prezidenti Rusiyada rəsmi səfərdə idi. Rusiya Prezidenti Vladimir Putin Azərbaycan, Tacikistan və Özbəkistana səfər edəcək. Bu barədə İzvestiya qəzetinə dövlət başçısının beynəlxalq məsələlər üzrə köməkçisi Yuri Uşakov bildirib. Onun sözlərinə görə, səfərlər sentyabr-oktyabr aylarında baş tutacaq. Sentyabrın sonlarında Putin Azərbaycana səfər edəcək. Sentyabrın 27-28-də o, Düşənbədə MDB ölkələrinin liderlərinin görüşündə iştirak edəcək. Oktyabrda Vladimir Putinin Özbəkistana səfəri planlaşdırılıb deyə Yuri Uşakov qeyd edib. O, Putinin səfərinin dəqiq tarixini açıqlamayıb, amma Putinin sentyabrın 20-27-sində keçiriləcək, judo üzrə dünya çempionatının keçirildiyi günlərdə Bakıya gələcəyini ehtimal etmək olar. Bundan başqa, ilin sonuna qədər Rusiya, İran və Azərbaycan prezidentlərinin iştirakı ilə keçiriləcək üç tərəfli sammitdə iştirak edəcək. Xatırladaq ki, ilk dəfə Rusiya, İran və Azərbaycan dövlət başçılarının görüşü 2016-cı ildə keçirilib. Sonradan Bakı və Tehranda sammitlər keçirilib. Azərbaycan Prezidenti İlham Əliyev 2018-ci ildə iki dəfə Vladimir Putinlə görüşüb. Sentyabrın 1-də Soçidə danışıqlar aparıb və Moskvada futbol üzrə dünya çempionatının açılış mərasimində iştirak edib. Sabiq səfir İsfəndiyar Vahabzadə qanunca qalmaqalı müsahibəsi haqqında danışıb. Kanalımızın suallarını cavablandıran sabiq səfir bir çox qaranlıq məqamlara aydınlıq gətirib. Erməni məsələsi barəsində Respublikada ilk dəfə məsələ qaldıran mən olmuşam. Bu da olub 2001-ci ildə. Bir yoldaş da o gün gəlmişdi, bir çıxış elədi, adı Əvəz dediniz, nə dediniz. O da çıxış elədi ki, güya ki, niyə görə mən vəzifədən çıxandan sonra bunu demişəm, amma mən deyə bilərəm ki, 2001-ci ildə 1 iyun 525-ci qəzetdə bu barədə mən yazmışdım ki, məlumat sızdırılır və erməni kökənlilər Xarici İşlər Nazirliyində işləyir və bunların işləməyi qeyri-məqbul sayılmalıdır. Bu barədə mən demişəm, amma haqdan deyirlər ki, mən niyə dünəndən bu məsələdən qaldırmışam. Xeyr, bu məsələni mən ilk dəfə 2001-ci ildə qaldırmışam. O zaman mən işləyirdim Birləşmiş Millətlər Təşkilatının Avropa bölməsində, yəni Cenevrədə, Azərbaycanın səlahiyyətli nümayəndəsi idim. Bu məktubu yazdığımda göndərdim birbaşa spikerə. Ondan sonra da, bir müddətdən sonra da özüm ərizəmi yazdım və işdən azad olmağım haqqında. Təsəvvür edin ki, elə bir mühüm postdan, vəzifədən getmək də öz ərzəsi ilə hər oğlun da hünəri deyildi. Onu mən yazdım və göndərdim. Bu olub 2001-ci ildə. Mən bilmirəm, mənim haqqında deyənlər neçə yaşı var, nə bilirlər, bunu bilmirəm. Amma tək 2001-ci ildə mən bunu deməmişəm. 2001-ci ildə yazdım və göndərdim. Sonra 2001-ci ildə mən qayıtdım, gəldim Azərbaycana. Yenidən bu barədə mən yazmışdım. Ondan sonra 2002-ci ildə yazmışdım, 2003-də səhv eləmirəmsə Bakı Xəbər qəzetində yazmışdım ki, hakimiyyətdə milli adamlar işləməlidir, bunu da demişdim. 4-cü ildə bunu demişdim, 5-ci ildə bunu demişdim. İndi bu adamlar bunu oxumayıblarsa, bunun günahı məndə deyil, onların özündədir. Amma İlham İsmail müəllimin çıxışı ilə bağlı onu deyə bilərəm ki, İlham İsmail müəllim, əvvəla minnətdarlığımı bildirirəm ki, o dedi ki, əvvəldən axıra qədər qulaq asmışam, amma MTN əməkdaşı olub, amma mən bir məsələyə də aydınlıq gətirmək istəyirəm ki, İlham İsmail müəllim dedi, amma mənim sözümü bir qədər təhrif eləmiş formada. Mən o güya ki, demişəm ki, kiçik xallar işləyə bilməz. Xeyr, Talış da mənim qardaşımdır, Kürt də, Laxıcı da, Tat da, Ləzgi də, Avar da, mən bunları qatmamışam. Bunları mən deməmişəm. Sadəcə olaraq mən demişəm ki, erməni kökənlilər Xarici İşlər Nazirliyində və güc strukturlarında işləyə bilməzlər. Verilişin tam versiyasını əməkdaşımız Elçin Rəhimzadənin təqdimatında bir neçə saat sonra izləyə bilərsiniz. Bizim isə bu günə çatdıracaqlarımız bu qədər. Sabah eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə sağ olun, salamat qalın.